Azərbaycan xalq ədəbiyyatının ən qədim yazılı abidəsi olan Kitab-ı Dədə Qorqud 200 ildən artıqdır ki, müasir elm aləminə məlumdur. 20-ci əsrin böyük Azərbaycan mütəfəkkiri Mirzə Fətəli Axundovun yazılarında Dədə Qorqudun adına rast gəlinir. Kitab-ı Dədə Qorqud elm aləminə 1815-ci ildə Alman filosofu və diplomatı Heinrich Friedrich von Ditz tərəfindən tanıdıldı. O, Kitab-ı Dədə Qorqud dastanının bir boyunu Almancaya tərcümə edərək çap etdirir. Cəmi 6 boyu əhatə edən digər bir əlyazma isə sonralar İtaliya şərqşünası Ettore Rossi tərəfindən Vatikan kitabxanasında aşkar edilib. 1859-cu ildə Theodor Neldeke dastanların surətini çıxarıb Alman dilinə çevirmək istəsə də buna nail ola bilmir. O əldə etdiyi materialları 1892-ci ildə tələbəsi Vasili Vatolda verir və bu Rus şərqşünası ömrünün təxminən 30 ilini eposun Rus dilinə tərcüməsinə sərf edir. 1922-ci ildə onu tamamlayır. Həmin tərcümə 1950-ci ildə Azərbaycanda ilk dəfə işıq üzü gördü. ...1997-ci ildə isə Azərbaycanın ümummilli lideri Heydər Əliyev Kitab-ı Dədə Qorqudun 1300 illik yubileyinin keçirilməsi ilə əlaqədar fərman imzaladı. Kitab-ı Dədə Qorqudun 1300 il yaşı olduğunu bütün dünyaya bəyan etdi. Onu bizim ana kitabımız, Dədə Qorqudu ulu babamız, əcdadımız adlandırırdı. Ana kitabımız olan Kitab-ı Dədə Qorqudun öyrənilməsi, dünya alimlərinin dastana olan marağı səbəbindən ölkəmizə gələn alimlərin də sayı çoxalmağa başladı. Bu dostluğun nəticəsi olaraq, o gündən bugünə kimi Azərbaycanda demək olar ki, hər il Dədə Qorqud törənləri keçirilir. Kitab-ı Dədə Qorqud və Nibelunqlar haqqında nəğmə Azərbaycanda tanıdıldı. Bu beynəlxalq layihənin ideya müəllifi və təşkilatçılarından biri də məhz Bakı Slavyan Universitetinin rektoru Akademik Kemal Abdulladır. Nibelunqlar və Kitab-ı Dədə Qorquda həsr olunan beynəlxalq konfransda çıxış edən Kemal Abdulla bildirdi ki, İki xalqın böyük və möhtəşəm ədəbi abidələri olan Nibelunqlar haqqında nəğmə və Dədə Qorqud dastanı Alman və Azərbaycanlı alimlər tərəfindən 5 illik proyekt çərçivəsində bugündən başlayaraq öyrənilir. Bu proyektin gerçəkləşməsində bizim universitetə doğrudan da əsl mənəvi dəstək göstərən və bu proyektə qoşulmağa razılıq verən ilk növbədə mən Professor Hartman, Ziglinde xanım Hartmana dəyərli təşəkkürümü bildirirəm. Kitab-ı Dədə Qorqud irsinin müasir araşdırıcısı xanım Ziglinde Hartman qarşılıqlı əməkdaşlıq şəraitində həyata keçirilən bu cür layihələrin əhəmiyyətini vurguladı və qeyd etdi ki, Kitab-ı Dədə Qorqud türk xalqları üçün nə qədər əhəmiyyətlidirsə, Nibelunqlar nəğməsi də German dil qrupuna daxil olan xalqlar üçün o qədər mühümdür. Tədbir çərçivəsində iştirakçılar Dr. Eberhard Kummer'in ifasında Nibelunqlar, Savalan folklor qrupunun ifasında isə Dədə Qorqud dastanına nəğmələr dinləmək imkanı qazandılar. Oh,
Bu tarixi abidənin qorunmasına dövlət səviyyəsində göstərilən diqqətin nəticəsidir ki, Prezident İlham Əliyev 2004-cü ildə Brüsseldə Dədə Qorqud abidəsinin təntənəli açılışında iştirak etdi. Dövlətimizin başçısının 2007-ci ildə imzaladığı sərəncama əsasən, Bakının Nərimanov rayonunda 6 hektar ərazidə Dədə Qorqud parkı salındı. Parkın açılışında iştirak edən Azərbaycan Prezidenti Kitab-ı Dədə Qorqudu Azərbaycanın milli sərvəti adlandırdı. Kitab-ı Dədə Qorqud Azərbaycan xalqının milli sərvətidir. Bu əsərdə Azərbaycan xalqının keçmiş həyat tərzi, məişəti, psixologiyası əks olunmuşdur. Əsərin qəhrəmanlarının adlarını Azərbaycanın çoxsaylı yaşayış məntəqələrində görmək olar. Azərbaycan toponimləri bu əsərdə əks olunmuşdur. Bir sözlə, kitab-ı Dədə Qorqud dastanı Azərbaycan xalq ədəbiyyatının yazılı abidəsidir. Çox da uzaq olmayan bir tarixdə, 2014-cü ilin 2-3 oktyabr tarixlərində 4-cü Bakı Beynəlxalq Humanitar Forumu keçirildi. Forumda 63 ölkəni və 4 mötəbər beynəlxalq təşkilatı təmsil edən 500 nəfər iştirak edirdi. Onlardan 4 nəfəri sabiq dövlət başçısı, 14-ü Nobel mükafatı laureatı, 41-i görkəmli ictimai və siyasi xadim idi. Forumda təşkil olunan dəyərimi masalarda iştirak edən alimlər və akademiklər bir daha Kitab-ı Dədə Qorqud, Nibelunglar nəğməsi eposu haqqında dəyərli fikirlər söylədilər. Yanvarın 30-u və 31-də Azərbaycan Prezidenti yanında Bilik Fondu, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi və Bakı Slavyan Universitetinin birgə təşkilatçılığı ilə Kitab-ı Dədə Qorqud və Heinrich Friedrich von Ditz 200 Beynəlxalq Kolloquiumu keçirildi. Tədbirdə Türkiyə, Almanya, İtaliyadan olan qorqudşünaslar, türkologlar və naşirlər də iştirak edirdilər. Sonda kolloquium iştirakçıları Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət ünvanladılar. Bununla yanaşı Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi, Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu, Bakı Slavyan Universiteti və Yunus Əmrə İnstitutu arasında birgə əməkdaşlıq sazişi imzalandı. Milli təfəkkürümüzün yazılı abidəsi olan Kitab-ı Dədə Qorqud tədbirləri ölkəmizdə hələ də davam etməkdədir. Fevralın 21-də Beynəlxalq Ana Dili günündə Azərbaycan Respublikasının Prezidenti yanında Bilik Fondu və Azərbaycan Milli Elmlər Akademiyasının Nəsimi adına Dilçilik İnstitutunun birgə təşkilatçılığı ilə bu mötəbər günə həsr edilmiş Kitab-ı Dədə Qorqud Saz və Söz İşığında adlı tədbir keçirildi. Çıxış edənlər bu il Azərbaycan Şifai Xalq Ədəbiyyatının qədim yazılı abidəsi olan Kitab-ı Dədə Qorqudun Təpəgöz boyunun tərcümə olunmasının 200-cü il dönümü münasibəti ilə abidənin ədəbiyyat və söz meydanındakı işığından, dastanın milli şuurumuzun formalaşmasında oynadığı rolundan danışdılar. Dədəmizin söylədiyi boyları bugünün övladları təkrar səsləndirdilər. Bu öyüdləri necə aldıq, necə qoruduq, bunu da bizə Əli Qopuzlu, Dili Nəğməli incəsənət xadimlərimiz anlattı. Azərbaycan Respublikasının əməkdar artisti Mehriban Zəki, Duxa Qoca oğlu Dəli Domrul boyundan boylama söylədi. Sabalan qrupu isə bu gözəl axşama qədim tariximizin söyləmələrini gətirdi. Bu fani dünyada od qalır, ocaq qalır, vətən qalır. Dədə Qorqud kimi dastanları olan elin isə dili qalır, ölməz ana dili.